Dostlar, bu yoldan mənim dönmə fikrim yoxdur. Ona başlıq olan işsin. Mənim bildiyim, başa düşdüyüm, 26 ildə Azərbaycanda baş verən, dünyanın siyasi mübarizə tarixindən öyrəndiklərim mənə bu nəticəyə gəlmə əsas verdi ki, bu rejimdən xilasın tək bir yolu var. Bu rejimi baykot eləmək. Ümumxalq itaatsizliyi, ona tabi olmamaq, onun qanunsuz əmrlərini idarə etməmək və onun qanunsuz hərəkətlərinə qarşı bu dəfə fəal müdafiə olunmaq, mübarizə aparmaq. Biz buna haqqımız var, xalq olaraq. Konstitusiyanın 6-cı maddəsi, dəfələrlə demişəm, bunu hər dəfə mən təkrarlayıram ki, bilməyənlər bilsinlər, bizi izləyən xarici ölkə səfirləri, xahiş edirəm, cənablar, diqqətlə dinləyin. Azərbaycan Respublikası Konstitusiyasının 6-cı maddəsinə əsasən, hakimiyyətin mənbəyi xalqdır və hakimiyyətin bir nəfər, bir qrup tərəfindən mənimsənilməsi ən ağır cinayətdir. Mənim xalqımın isə sizin xalqlar kimi istənilən cinayətdə müdafiə olmaq hüququ var. Ona görə Azərbaycan xalqı bu ilin payız axşamının birində əl-ələ verib mənimsənilmiş hakimiyyətini xilas etmək üçün ayağa qalxacaq. Mənimsənilmiş hakimiyyətini xilas etmək üçün, özünə qaytarmaq üçün və xalqın öz iradəsinə söykənən yeni, sivil, qanuni, demokratik bir rejim qurmaq üçün ayağa qalxacaq. Sizlərdən də mən xahiş edirəm, öz ölkə başçılarınızı xəbər verin. Azərbaycan dəyişikliklər ərəfəsindədir. Əsas vətənlər, dəyərli dostlar, mənim mövqeyim budur. Dediklərim budur. Mübarizə başlarımız isə bəllidir. Mən sizi izləyirəm. Hər vaxt yaxınlaşdıqca hər dövrün özünün təlimatları var. Bunu deyəcəm sizə, narahat olmayın. Ya siz mənə dəstək verib, bu ideyaya dəstək verib və o dəstəyi həm də elə verməlisiniz ki, mən onu görüm, o hiss olunsun. Və bizə bu günləri ardasa 4500-dən çox adam baxır, ara bir deyilsə 5000-ə yaxınlaş nə ilədir. İndi bizə 3700 adam baxır. Düzdür mü? YouTube-da. Bilmirəm, Facebook-dan qədər baxır. Hesablanmışıq ki, bizdə üst üzdə bütün şəbəkələrdə eyni vaxtda biz veririk. Hadəsə 50-60 min canlı baxan var bu dəqiqə. Bu dəqiqə oturur, baxırlar. Bunu vursaq deyək ki, 5 nəfərə dostu, ailəcək, qohumu 50 min vuraq 5-ə. Nə qədə eləyir? 250 min, hə? Bizə isə 5 milyon adamın eşitməsi lazımdır ki, bu məlumatı. Onun heç olmasa 10%-imiz qaldıra bilək 500 mini. Anladı, bildin mi? 250 min baxanın yarısı hökumətin adamıdır. Xarici kəşfiyyat orqanı, bizim mənə ağzımdan çıxan namaz edirlər ki, bu adam hara aparma milləti, biz nə gözləyir? Bu dəqiqə İngilis də baxır, İran da baxır, Türkiyə də baxır, Rusiya da baxır, Ermənistan da gözü heç. Onlar izləməlidirlər. Çünki bu adam dedik, birdən gəldi, hakimiyyət dəyişdi və bu adamın da həmin hakimiyyətə təsiri oldu. Bizə nə gözləyir? Hamı izləyir. Bu deməli, baxan 50 min ki var, bunun yarısını çıxsa, qalır 25 min. 25 min bizi izləyənin, belə deyək də, 50%-i mən inanmıram qalxı ayağa, misal üçün deyək. Qaldı 50-yi 12 min. Mən hesablayıram, mən rəqəm hesablayıram, əzizəm vətəndə. 12 mindən çıxım, nə bilərsən ki? Ona görə də siz burada elə hərəkət eləməlisiniz ki, mən onu görüm ki, doğrudan iş gedir. Xalq mənim bu dediyim ideyanın mübarizə vasitələrini mənimsəyib və qəbul edir. Bunda necə özünü göstərəcək? Siz hər biriniz başa düşməlisiniz ki, hər birimiz anlamalıyıq ki, mən də daxil olmaqla, bu yük ağır yükdür. Çox məsuliyyətli işdir bu. Elə belə lələlələlə mahnı oxumaqla, yalana son, talana son, miting eləməklə hakimə dəyişməyəcək, dostlar. Bunu hamı bilsin. Və qarşımızdakı rəqib sadə adi rəqif deyil. Biz elə bir güc təşkil edib otağa çatmalıyıq ki, qarşıdakı 100% tapdalanacağını əmin olsun və biz onu tapdalayacaq, hamı bunu bilsin. Buradan deyirəm məmurlara, kim İləm Əliyevin müdafiəsində duracaqsa, kim onun axıra qədər yanında olacaqsa, dəli inəyin balası ayaqlanan kimi xalqın ayağının altına qalacaq. Bu nə kəsə şübhəsi olmasın. Ona görə də siz gərək bu yükü çiynimizdəkini bilə yüngülləşdirmək üçün paylaşım eləyəsiniz. Təbiatı özünüz gücləndirəsiniz. Gündə hərəniz qarşısında qoyacaq, mən bir dəmə ilə gətirməkləm bura. O görsənməlidir bizim efirdə, ekranda. Ki, 3600-dür bugün, sabah oldu 7 min, sabah oldu 15 min. Bu həndəsiz zəylən başlayıb yayılmağa.
Deyə bilməzsiniz ki, aynən interneti yoxdur, aynən rayonda baxan yoxdur. Başa düşmədim. Nətər bəs, tumanı qısa qızların intervülərinə, bir də küsə söhüşlərin uşaqların videosuna 1 milyon, 2 milyon baxışlardan, deməli, var. Deməli, çıxış var internetdə. Biz sadəcə olaraq bu işi elə aparıb qura bilmirik ki, buna hamı baxa bilsin, daha geniş kütlə baxa bilsin. Qardaşlar, mən öz üzərimə düşəni eləyirəm. İndi bizdə Bakıda 1-2 nəfərin kompüteri xarab olur. O gün dedim mən sizə, yardım lazımdır. Yardım eləmirsiniz. Ki, mən o kompüteri almalıyam, ya təmir eləməliyam. Bilirsiniz, sabah deyək ki, müəyyən prosedur başlayanda pul lazım olacaqdır. Neyin deyək, nətə elə? Ya, indi mən, bizə göndərmirsiniz, göndərməyin. Yığışın Rusiyada 5 dənə kişi qiriyyətdə oğlan. Ha, oğul döyüsünüz siz. Kişi deyilsiniz siz. Yığışın 5 nəfər 100 min atışına oturun orada gözlüyün. Sabah ki, hara yardım lazımdır? Qurban Məhmədov, mən deyim filan yerə. Getdi oraya bir maşın su. Filan yerə, dəvədərmə lazım. Getdi oraya filan şey. Filan kişilərə pul lazımdır, getsin rayona filan yerə. Ha, kişilər, nə gözlüyürsünüz ki? Aşot gəlib sən anamı bacı ondan bizim qorumalıdır. Hə? Buna düşmədim. Nə gözlüyürsünüz? Bu hiss olun banadır. Ya maddi yardımda, ya baxışların artımında, ya o günlər Tura Sadıqlı çox düz deyil. Halal olsun, kişi adamdır. Deyir, ya xalq onu dəstək eləsə, abunəsini sayartar da. Niyə? İliş qabı 28 mindir. Düz deyil. Mən də bu fikirləşirəm ki, abunə niyə artmır? Hərçənd o, mənə yolun göstərdir, deyib proqram var. Pul verirsən, artırırlar onu. Mənə o lazım deyil axı. Mən siyasətlə məşğulam. Mənə real adamlar lazımdır. Mənə Sior Leone'dən, Angola'dan baxıcı lazım deyil. Ki, baxdı mənə burada sayım artdı. Baxış sayım, layık sayım. Mən ona lazım deyil. Mənə canlı Azərbaycan, mənə bahamıza deyiləm. Mənə inanın, inanın bu sözü bilirsiniz. Mən heç kəsi məcbur eləmirəm və yalvarmayın, mənə inanasınız. Mən bu dəqiqə yıxıldım, öldüm. Nə dəyişəcək bu dünyada, anlamadım mən. Mən burada bu işi aparıram. Siz mənə tabi olmadınız, mənə inanmadınız, qulaq asmadınız. Nə dəyişəcək dünyada? Azərbaycan nə olacaq? Kiş pürdəşəsi deyil, bu həyat davam edəcək edənə. Mən də başımı sağa başa gəyib, böyle ailəmi dolandıracaq. Burada mənim şəxsən elə bir problemi yoxdur axı. Hə, kim əgər mənə qarşı iddiamı rəzdürürsə, qeydəti və kişiliyi çatırsa, gəlməlidir efirə, bu efirə. Ya da mənə çağırmalıdır öz evinə, öz efirinə. Ha, bunlara mən deməkdən yorulmuşum, bunlara kişi zivədi yoxdur. Mənə bağışlayıb deməyə məcburam. Qeydəti olan kişi belə davranmır. Bu, bəzi qadınların əxlaqıdır bu nevə eləmək. Çağırır məni öz efirinə, qoyurlar mən ortalığa, deyilə, tabba, bu bir dənə subud. Tabba, bir dənə subud. Yoxdur, dedim, nağıl danışmaqla ki. Sən deyirsən, agentə, mən dedim ki, mən agent deyiləm. Qutadı, yutdur, subud, bitti. İndi nə olmalıdır? İndi sən iddiam edən adam subud qoymazdan ortalığa. Mənim subudum işim və fəaliyyətimdir. Biz bu rejimdən xilas olmalıyıq və ümidlə olacaq. Kimin nə deməyə nasıl olmalıyıq? İstəyirsiniz, hamısı birləşsin, yox desinlər. Mənə, və sonunda deyim ki, açığı, sabah ki, bu suala istəyirəm, siz də düşünməyə cavab verin, mənə kömək edin, başa düşünməyə mənə kömək edin, xaric edirəm sizdən. Mən bir şey başa düşə bilmirəm. Biz buradan sizdən bir yerdə ələ verib, bu tək mənim işim deyil ki, mən, yaxşı, Qabil Məmmədov, Allah Vidadi İskəndərin zağını sağ edəsin, Qabil məsələni qaldırdı, Vidadi İskəndəri ona dəstək verdim, mənə dəstək verdim. İstəmirsiniz də dəstək verirəm, mən dəstəyimi yerə çəkə bilərəm. Amma mən dəstəyimi yerə çəkməklə bu proses durmuyor da ki, mənim millətim azad olmaq istəyir. Bu da sual başqadır. Biz xalq olaraq bu rejimin aradan qalxması üçün bu prosesi başlattıq. Bu aparacaq axıra qədər. Kim nə deyir, deyirsin. Sizcə bu İlham Əliyevin fiyatına deyil. Bu başqaları niyə narahat olur, mən anlamıram. Mənə bir şey çatmır. Əzəm vətənilə, sabah istəyirəm, hamınız bu suala sabahıdır, başınızı işlədir. Biz sizdən bir yerdə İlham Əliyev rejimini aradan qaldırmaq istəyirik. Rejimi vecdə deyil. Heç maraqlan vecdə deyil, maraqlanmırlar. Biz nə adımızı çəkərlər, nə bizi söylərlər, nə təhqir edirlər. Heç vecdə, öz işlərindədirlər. Adam saymırlar bizi ki, bunlar milisiyyədə mızıldayır. Başqaları niyə narahat olur? Mənə çatmır bu. Çox xarş edən sabah mənim bunu başa zararsınız. Gecəniz xeyrə qalsın, Allah mənd olun. Bilin ki, Allah, inanın mənə, bizim yanımızdadır bu dəqiqə. Mənim xalqımlandır. Niyə? Çünki mənim xalqım dəyişmək qərarı veribdir Allah
özünü dəyişənləri sevər və yardım eləyər. Darda qoymaz, narahat olmayın. Güc bizləndir, Allah bizləndir. Heç bir güc və qüvvə Allahın qüdrət və gücü qarşısında heç nə edə bilməz, narahat olmayın. Eşq olsun sizə, var olsun Azərbaycan, var olsun Azərfilm ailəsi. Aylaşın. Vətənim haray çəkir, oğulları hardadır, ürəyi həyəcanda, gözü intizardadır. Ey mərd oğlum, mərd qızım, vətənimiz dardadır. Xoş günləri tükənən, bitən bizi çağırır. Qalxın ayağa, əhəy, vətən bizi çağırır. Biz Azəri xalqıyıq, tikəmizi bölərik. Vətən ağlayan zaman, axı necə gülərik? Ölməyidir qeyrətimiz, qeyrətlə ölərik. Boyumuza biçilən kətən bizi çağırır. Qalxın ayağa, əhəy, vətən bizi çağırır. Düşmən seyrangahıdır o bulaqlar, o çaylar. Sərbəti ilə tikilir yad ellərdə saraylar. Günahsız oğulları zindanlardan haraylar. Vətənində həyatı itən bizi çağırır. Qalxın ayağa, əhəy, vətən bizi çağırır. Ömrü, günü, rüzgarı göy əskiyə bələnir. Oğlu şəhid analar qapı-qapı dilənir. Külü göyə sovrulur, başına daş ələnir. Gənc, qoca, qadın, uşaq ötən bizi çağırır. Qalxın ayağa, əhəy, vətən bizi çağırır. Yaltaqları kef çəkər, məddahları adalar. Pul, şan, şöhrət qudurdan, qadınında ədalar. Al qanımə təşnədir, tülüncülər, cədalar. Qanımızla göyərəm, səmən bizi çağırır. Qalxın ayağa, əhəy, vətən bizi çağırır. Sevirik Qarabağı, vətən sərvətimizdir. Babamızın yurdudur, qanımız ətimizdir. Şuşa namusumuzdur, Şuşa qeyrətimizdir. Xarı bülbülü qərib, bitən bizi çağırır. Qalxın ayağa, əhəy, vətən bizi çağırır. Sərvəti bütün xalqa yetən bizi çağırır. Durun, aman günüdür, ey vicdani olanlar, vətən bizi çağırır, vətən bizi çağırır.